İşlərinə xəbəri hansı ana xoş olar? Mən də Vəhan, hər bir ana kimi mən də məyus olmuşam. Amma yenə sağ olsun dövlətimiz, ona səfirliyimiz, xalqımız, buna qazilərimiz kamilin arxasında durur. Sağ olsunlar ki, hamısı axtarılabılar. Allah hamımızdan razı olsun, var olun. Dövlətim var olsun, millətim var olsun. Çox sağ olsun ki, kamili əzilməyə qoymadılar. Başlarımca olsun, mənim oğlumun da başımca olsun ki, belə hörmət qazanıb özünə.